Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Akif Əlizadə yenidən Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti olacaq. Hesab edirəm ki, bizim elmi cəmiyyətimiz iyunun 8-də keçiriləcək Azərbaycan Milli Elmlər Akademiyasının prezident seçkilərində Akif Əlizadəyə tam dəstək verəcək. Bunu Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti akademik İsa Həbibbəyli akademiyanın prezidenti seçkilərində hazırki prezident Akif Əlizadədən başqa namizədlərin irəli sürülməyəcəyinə münasibət bildirərkən deyib. İsa Həbibbəylinin sözlərinə görə akademik Akif Əlizadə ötən 5 il ərzində Azərbaycan Milli Elmlər Akademiyasına uğurla rəhbərlik edib. Qeyd edək ki, iyunun 8-də Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti və vitse-prezidentləri yenidən seçiləcək. Son 9 ildə Avropa ölkələri Azərbaycana 50,3 milyard dollar investisiya yatırıb. Ötən illər ərzində Azərbaycanla Avropa İttifaqı arasında danışıqların həcmində artım müşahidə edilib. Bunu Avropa İttifaqı Azərbaycan biznes forumunda çıxış edən İqtisadiyyat Nazirinin müavini Rüfət Məmmədov deyib. Rüfət Məmmədov Avropa İttifaqı ilə Azərbaycan arasındakı ticarət dövriyyəsindən də danışıb. Son 9 ildə Avropa İttifaqı ölkələri Azərbaycana 50,3 milyard dollar investisiya qoyub. Ticarət dövriyyəsinin 34% Avropa İttifaqı ölkələrinin payına düşür. Avropa İttifaqı ilə ticarət dövriyyəsi 9,4 milyard dollar təşkil edib. Avropa İttifaqının neftə olan tələbatının 5%-ni Azərbaycan ödəyir. Avropa İttifaqı ölkələrinin Azərbaycana qoyduğu investisiyalar 11 min yeni iş yerinin açılmasına səbəb olub deyə nazir müavini qeyd edib. Adam oğurluğunda təqsirləndirilən qadın məhkəmə zalında həbs olundu. Adam oğurluğunda və dələduzluqda təqsirləndirilən qadının məhkəməsi başa çatıb. Bakı Ağır Cinayətlər Məhkəməsində Arifə Sadıqovanın cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Hakim Şəkər Məmmədovanın sədrliyi ilə keçilən iclasda hökm oxunub. Hökmə əsasən Arifə Sadıqova 9 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Ev dustaqlığında olan Sadıqova məhkəmə zalında həbs edilib. Qeyd edək ki, Arifə Sadıqova adam oğurluğu, dələduzluq və digər cinayətlərdə ittiham edilir və bundan əvvəl bir neçə dəfə saxlanılıb. Onun Nərmanov rayonu Heydərov küçəsində kirayədə yaşadığı mənzildə əxlaqsızlıq yuvası saxlaması və qadınları fahişəliyə cəlb etməsi müəyyən edilib. Lakin ailə vəziyyətinə görə həbs edilmədiyi bildirilib. Məlumata görə Arifə Sadıqova tanışı Aynurə Hüseynovanı qaçırıb. Sosial müdafiə fondunda baş verən müəmmalı yanğında Səlim Müslümovun izi var. Sənədlər qəsdən yandırılıbmış. Müslümovun Dövlət Sosial Müdafiə Fondunun sədri və nazir olduğu illər ərzində 2,2,5 milyard manat vəsaitin yoxa çıxdığı iddialarından sonra baş vermiş yanğın şübhələri daha da artırıb. Sabiq nazirlə bağlı daha ilginc xəbərlər də var. Səlim Müslümovun nazir, bundan əvvəlsə Dövlət Sosial Müdafiə Fondunun sədri olduğu illər ərzində təkcə bu istiqamət üzrə 2,2,5 milyard manat vəsait yoxa çıxarılıb. Hesablama Palatasının 2016-cı ilə dair hesabatı da fond sisteminə oturuşmuş korrupsiya sxemi yaradılmasını ortaya qoyub. Hesablama Palatasının əvvəlki yoxlamaları ilə indiki arasında da çox ciddi keyfiyyət fərqinin olması xəbərləri də var. Bu isə o deməkdir ki, ortaya daha böyük korrupsiya faktları Hesablama Palatasının rəsmi hesabatı şəklində çıxa bilər. Bu iddialar fonunda Səlim Müslümovun susqunluq nümayiş etdirməsi haqqında digər ittihamların tirajlanmasına da yol açıb. Bir müddət əvvəl iddia olunurdu ki, eks-nazir Nazirlər Kabinetində yer almaması xəbərinə çox pis olub və hətta güya infarkt keçirib. Səhhətində yaranan problemlər xəbər gündəmini zəbt etdikdən sonra indi də eks-nazirin xaricə köçəcəyini söyləyənlər də var. Azərbaycanın bəzi rayonlarının girişinə polis postları quruldu. Əməliyyatlar başlayıb. Azərbaycanın Rusiya ilə sərhəd rayonlarında sərhəd sipər əməliyyatlarına başlanılıb. Geniş miqyaslı əməliyyatlar hüquq mühafizə orqanları tərəfindən ölkənin şimal, qərb və şimalında Rusiya dövləti ilə həmsərhəd rayonlarında keçirilir. Rayonların girişində polis postları qurulub. Bugün başlanan əməliyyatlar iyun ayının 10-una dək davam etdirilməsi planlaşdırılır. Əməliyyatlar Rusiya ilə Azərbaycan Daxili İşlər Nazirlikləri arasında qəbul olunmuş razılaşmaya əsasən aparılır. Tədbirlərin əsas məqsədi sərhədyanı əməkdaşlıq məsələləri ilə
bağlı qəbul edilmiş qərarların yerinə yetirilməsi, transmilli mütəşəkkil cinayətkar dəstələrin və terrorçu təşkilatların üzvlərinin ifşa edilərək zərərsizləşdirilməsi, silah sursatın, patlayıcı maddələrin və qurğuların, narkotik vasitələrinin eləcə də digər hüquqa zidd əməllərin həyata keçirilməsinə yönələn maliyyə və maddi vəsaitlərin daxil olma kanallarının müəyyənləşdirilib qarşısının alınması sahəsində kompleks təşkilatı praktiki tədbirlərin icrasıdır. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.